Çağlar indir, gəlin, anaya sevgi, dünyaya sevgi layihəsini sizin səbirsizliklə gözlədiyiniz dekabr ayının hesabatını aparaq. Bilirsiniz ki, bu layihədə, yəni bu layihənin başlamaqda məqsədimiz nədir? Bu layihədə qalib olanlar kimlər qalib olacaq? Kim deyə bilər ki, bu layihənin qaydaları hansılardır? Biz nələrə əməl edib bu layihədə qalib ola bilərdik? Yəni bu layihədə qalib olmaq üçün biz nə etməliyik? Deyə bilərdik. Telefona baxmamalıydı. Orxan, sən nə deyək? Mənim anamızdan, başımızdan, atamızdan, ailəmizdən istifadə edəm. Bəli, ailəmizdən istifadə etməməliyik. Uşaqlar, biz məktəbdə, bizim bilirsiniz ki, sinif qaydalarımız var. Yəni, özünüzdə görürsünüz ki, divarın qarşısında vəzifələrimiz var. Yəni, hüquqlarımızla bağlı bizim vəzifələrimiz də var. Biz buna həm də sinif qaydalarımız deyirik. Bizim məktəbdə sinif qaydalarımız var. Biz məktəbdə, yəni, bu qaydalara əməl etməliyik. Hansı qaydalardır ki, deyək? Sinif qaydalarımız hansılardır? Mən dərsizdə qaçmalar olmalıdır. Dövlət atıqlıqlarımıza hörmətlə yanaşmaq. Bəli, dövlət atıqlıqlarımıza hörmətlə yanaşmaq. Başqa, hansı vəzifələrimiz var? Bəli, sən insanlar kimi dərhal çölə qaçmaq olar. Xeyr, müəllim gələ birinci itaza versin, sonra siz kürəs qaçır. Geri qayaq. Mənimə söz dedikdə əlavə. Bəli, müəllimə söz demək istədikdə, müəllimə əgər sözünüz varsa, biz kimisə sözünü kəsə bilərik, xeyr, əlimizi qaldırıb, öz sözümüzü, fikrimizi bildirə bilərik. Amin, sən de. Bəli, məktəbə gələrkən biz məktəbə formasında gəlməliyik. Sizin görüşlərdən müəllimlərdə ayağa qalxmaq. Bəli, bu da bizim nəyimizdir, vəzifələrimizdir. İş görsən deyil. Bəli, başqasının əşyasına biz icazəsiz toxunmaq olmaz. Bunlar hamısı nədir bizim? Özləm sən deyil. Bəli, biz dərs zamanı müəllimimizi nə etməliyik? Diqqətlə dinləməliyik. Yoldaşımızı diqqətlə dinləməliyik ki, ona nəyə bilər? Hörmətimizi bildiririk. Buyur. Biz bəli dərsliklərimizi məsələləri saxlamalıyıq. Bəli, səhər dərsliklərimizi səhər saxlamalıyıq. Nurlan desin. Bəli, digər uşaqlar da fəal olsun. Başlarımızı, evimizi səhər. Bəli, sən deyək. Bizim uşaqlar sinif çox sağ olun, hər biriniz cavab verdiniz, digər uşaqlar da çox sağ olsun, onlar ısmacılığa qarışdır, geçsin. Bizim bilirsiniz ki, bunlar bizim sinif qaydalarımızdır, məktəb qaydalarımızdır. Bizim həmçin evdə də vəzifələrimiz var, düzdür, var, ümumi dedirdik, biz evdə müəllimin verdiyi tapşırıqları yerinə yetirməliyik. Bunlar bizim, bu da bizim vəzifəmizdir, biz bunları harada icra edirik, evdə icra edirik, düzdür. Bizim, biz həm də bu layihəni qaydalarından biri də o idi ki, biz dekabr ayında bilirsiniz ki, 31 gün var. Düzdür, 31 günün içində 6 bazar günləri var. 6 bazar günləri mən sizi haradan izləyirdim? Mən sizi evdəki hərəkətlərinizi izləyirdim. Yəni, biz evdə olan, evdə də öz vəzifələrimizi düzgün əməl etməliyik. Məsələn, nə etməliyik? Evdə valideynlərimizin sözünə qulaq asmalıydıq. Valideynlərimizi incitməməliyik, bazı qardaşlarımızla mehriban davranmalıydıq. Sonra müəllimin verdiyi tapşırıqları valideyn demədən, ana deməsin, getməsən, asla, get kitabını aç oxu, ana demədən, hansı uşaq oxuyursa, özü sərbəst çəkdir. Özü bilirsiniz ki, mən sizi 6 bazar günə nə edirdim, izləyirdim. Yəni biz sizin, necə izləyirdim, kimsi qodlarınız məndə belə deyil, mən sizi həmişə izləyirdim. Siz evdə necə valideynlərinizə davranırsınızsa, nə edirsinizsə, əgər səhv hərəkət edəndə nə olurdu? Mənə dərhal xəbərdarlıq gəlirdi, özü də bilirsiniz, dərhal xəbərdarlıq gəlirdi və mən sizi zəng vurdum, özü də dediniz ki, amma mənim necə bilirsiniz? Çünki mən sizi izləyirdim, düzdür. Səhv hərəkət edən kimi dərhal xəbərdarlıq gəlirdi. Yəni, bütün bu qaydalara kim əməl etdisə,
bu layihənin qalibi oldu, düzdür. Ən birinci bizim burada ən önəmli nə idi? Siz evdə nə etməliyiniz? Evdə telefona əl vurmamalıyız. Burada birinci vəzifəmiz telefona əl vurmadan ancaq boş vaxtınızı düzdür, səmərəli keçirməlisiniz. Sizin də əylənməyə haqqınız var. Boş vaxtınızda, yəni dərslərsə, nəzər televizora izləyə bilərsiniz. Ancaq telefonla çox oyun oynamaq, telefona çox baxmaq bu layihəmizdə nə olur? Qadağan olur, düzdür. Əgər qalib olmaq istəyirsinizsə, siz nə etməsiniz? Telefona baxmamalıyız. Əgər kimsə əməl etməyibsə, tək ki, evdə elə düşündünüz ki, bəlkə müəllim hardan görür, ancaq sonra bildiniz ki, həqiqətən də müəllim bunları görür. Əgər telefona əl vurulursa, müəllim görür. Buyur, ne işin, nə deyirsən? Məncə, əgər tək ki, valideynlərimizdən biri xəstədirsə, biz onları nə etməliyik? Onları incitməməliyik, lazım gələrsə, onların qulluğunda durmalıyıq, onların qarşısını çəkməliyik. Bizim anılarımız nə vaxt sevinir? Siz pis qiymət olanda ana sevinir? Sevinir. Baxın, bu layihəndə adı nədir? Anaya sevgi, dünyaya sevgi. Əgər biz, analarımız nə vaxt sevinir? Tək ki, kiməsə pislik edirsiniz. Ana sevinir. Mənəvi keyfiyyətlərimiz deyək. Sizin haqqınızda kimsə deyir ki, sənin uşağın çox yaxşı uşaqdır, yəni nəzər çətli davranır, yoldaşları ilə xoş rəftar edir. Bu zaman ana sevinir də, düzdür. Tutaq ki, bütün analar sevinər, tutaq ki, bu sinifdə hamı yaxşı işlər görür, hamı yoldaşlarına xoş rəftar edir, nəzər çətlə davranır. Bu zaman nə olur? Bu zaman ana sevinir. Əgər bütün sinifinizdəki analar sizin valideynləri sevinirsə, təsəvvür edin, görün nə qədər, təşi sinifdə 20 uşağımız var, düzdür, 20 uşağın hamısının anası evdə sevinir. Bu nəyə bərabərdir? Bu dünyaya, sevgiyə bərabərdir. Sanki dünya gülür. Əgər analarımız gülürsə, bu da deməkdir ki, dünyamız gülür. Bəli, ayrı bir zamanımıza keçək. Görək diqqəl qayda, kim bu qaydalara əməl edir? Kim? Dərs oxumaqla bərabər, gözəl davranışı mübahiş edirik, həm məşərdə, həm evdə. Valideynlərimizi sevindirik, təşkil olunduruq, anlarəmiz, babamız, onları xoş rəftar edərək sevindirik, uğurları ilə qalar sevindirik. Yəni, gəlin, əvvəlcə mən istəyirəm ki, bu elan etməkdən əvvəl kimisə var. İstəyirəm ki, sizin təxminlərinizi eşitmək istəyirəm. Gəlin, biz demişik, gəlin, əvvəlimizi qoyaq, mənim sizinlə həmşə edirik, vicdanımızı üstündə. Vicdan nə demək, qaçı sənin dostun kimsə böyük, əsli dostudur. Sənə soruşurlar ki, həqiqətən mi sənin dostundur? Sən deyirsən, yox. Axı görmürsən, öz gözündən görmürsən. Amma onu düşünürsən ki, onu qorumaq üçün edirsən. Amma sən deməli yalan danışırsan, düzdür. Evə gedib deyirsən, düşünürsən ki, mən niyə yalan danışırsam, öz özümə danışırsam. Buna nə deyirlər? Vicdan deyirlər. Yəni, artıq düşünür ki, özlərini qoyub vicdanınızda, axı mən düz etmədim. Axı mən niyə yalan danışırsam? Əgər biz yalan danışırıqsa, deməli, biz düzgün hərəkət etməliyik, vicdanımız buyur verir. Az yalan danışırsan, yalan danışmaq, yəni o demək ki, bizim vicdanlı deyil. Vicdanlı insanlar dürüst olurlar. Məsələn ki, sizin hər biriniz dürüst olasınız. Dürüst olurlar. Məsələn ki, sizin hər biriniz dürüst olasınız. Buyur, deyək ki. Sən deyək ki, mən danışmaq, təpis deyil ya. Ancaq bir dərəqə soruşu sən danışırdın. Məsələn, mən deyək ki, yalan danışmaq. Sonra öz-özümə davanda deyək ki, yalan danışmaq. Niyə yalan arası? Bunlar bizim vicdanımızdır. Həmiş olar, məsələn sənə durma etməliyik, biz sənə duruşa düşünməliyik ki, mən bugün nəsə öyrənməliyəm. Mən bugün nəsə gecə yaxında özüm-özümə hesabat verərəm, yaxında nə düşünməliyik ki, mən bugün nə öyrəndim? Öyrəndiyim bir şey, bu nədir bizim özümüz-özümüzə hesabatımızdır? Hansı pis hərəkət eləyəm? Bəlkə kimləsə pis davranır, düzdür, biz bunların hər nəfəsə deyəm. Əgər pis davranırsa, artıq özümüz-özümüzə düşünürük, hə, bax, mən bunu biz etmədim. Sənə gedib üzr istəyə bilərsən, düzdür, yəni hər birimiz səhv edə bilərik, səhv etmək yolu ilə yəni, sən hər kəsə deməyək, hər kəsə səhv ola bilər, üzr. İndi mən demək istəyirəm, gəlməyin deyək, deyirəm ki, siz əlinizi qoyun, vicdanınızın üstünə. Düşünün, sizcə, sizcə, qalib kim olmalı? Aslan. Nəyə görə, Aslan? Əlavə mədəsi, əlavə mədəsi, əlavə mədəsi, əlavə mədəsi, əlavə mədəsi, əlavə bütün dərslərdə fəallıq göstərir. Yaşı yapmasalıq. Biz layihəmizin qaydalarından biri də nəyə inşallah? Onun üçün biz ancaq bütün dərslərdə fəal olmalıyıq. İnformatikanı da oxumalıyıq, həyat bilgisini də oxumalıyıq, ingilis dilində də yüksəliyyəti toplamalıyıq. Mən həmçinin siz tərbiyə sahibində olursunuz, düzdür. Mən sizin üçün mənfəli
geriye iki tane. Onu kurduğunuz haklı birisi de güvenç edin. Aşağıdan size gösterişlerse bu da sizin kurduğunuzun ikmesine sebep olur. Siz Azerbaycan riyaziyattan başka diğer kanalarda sağlık gösterebilirsiniz. Hansı şartı sağlık gösterir, bu layihanın varlığı olur. Şimdi deyirsiniz ki aslında niye varlığı? Çünkü bütün dersler oluyor. Ancak bu layihanız yalanından, nasıl sevinirler ki, hakikaten de. Diğer derslerden, sadece gözlerden uşaklar daha da pahalaşırlar. Daha pahalaşırlar. Mesela ben gizli mühendimle alakalı sattığım görüyorum ki, herhalde uşaklar var ki ileriye, çalışır üzerinden. Yani biz diğer kanalarda da net kanalıyı sağlık gösterebilirsiniz. Bütün kanalları okumadığı için biz layihanın neye varlık olalım? Bütün tavşırlar ötesinden canlanır. Bakın bir dekal rayında 31 cümle var. Biz de sizin her cümlemize umuz koyun. Yani sizin her birinizin 31 umuzu var. Siz bu umuzu eğer yakışa hareket etseniz kaldırabilirsiniz. Bak şey demiştim, sumatikler. Kişi sumatikler mesela. Kim 105 alırsa, neyse umuzu artır. Kişi umuzu artır. Kim eğer? Sadece özünü yakışa bilmemize. Bence yani onun da yani gözünün özünü yakışa bilmemize, yalandan şey olur da böyle şeyler. Yani sen herkes sahneye gider ama asıl o sahneyi başa düşüp güzeldir. Sen hareketle gidenler ne yedi? Çok tersifçi. Öz umuzlarda ne yedi? Yitirirdi, çok tersifler olsun. Ve inanırım ki bu umuzları bitirenler yanvar ayında azalacak. Biz de bu layihamız yanvar ayında devam edecek. Her yuma ile çıkıyor. Biz her birimiz hem sizin çalışmanız yoldaşımız da dahil olsun. Niye? İnan. Niye yoldaşımız dahil olmalı çalışmanız? Niye çalışmanız ki yoldaşımız da umuz itirmez? Gel arkadaşlar. Ben değil mi? Ben tam bir başlangıç aldım kaldım. Kanka istemez. Bizim yoldaşımız kimiz? Ben arkadaşlar. Buyurun. Ben yoldaşımı söyledim. Buyurun. Yoldaşını atacağım. Buyurun. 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 Bir şeyle uğraşmak, bir uzunluğu yiyeceğiz. Onun için, ben fazla tanıştırdım. Onlar öğrenmeli bir şey, öğrenmeli bir şey. Biz onunla özümüzü çalışmamalıyız. Biz çalışmalıyız ki yoldaşımız da kurduralım. Mesela sadece bir ağacı hesap verebilirim, bir ağaç. Ama sizin ağacının kurduralarına uçuyorsunuz, değil mi? Herhalde biz ağacın bir kurduralına benziyorsunuz. Sadece ağacın. Ağaca bakanda görürüz ki onun bazı kurduraları yani pis görür. Yani onun benzerinde zayıf olmayan uşaklar, onun benzerinde özünü hesaplanan uşaklar. O ağacı yine görürüz, bizim gözümüzde gözler görünmez. Biz de ağacın bakanda niye gözler görünmez? Çünkü orada ne var? Orada yaxşı görünmeyen kurduralar var. O ağacın yaxşı görünmesi için biz çalışmalıyız ki hamı yaxşı olsun. Düzdür. Onu da biz ağaca bakarız. Öyle değil. Onu da biz ağaca bakarız, zövqalarız. Ama biz sinifte değil olmalıyız. Sinifte de çalışmalıyız ki. Ancak özünüzün çalışmamalıyız. Ancak özünüzün kurduklarına sokaklar yok. Sonra aklına ne olar? Hesabatımız olar. Ümumiyet siz bilirsiniz ki biz hansı rayonlardan amaçlaşılıyor değil. Hansı rayonlardan yanlış, yanlış, yani sağlam rekabat alalım. Yani Oğuz rayonundan olan məktəblərlə, Laçın rayonundan olan məktəblərlə biz əməkdaşlıq yaradırıq və sağlam rəqabət aparırıq. Yəni onlar deyir ki, bizim məktəbimiz qayıb olar bu ayələ, siz də deyirsiniz ki, bizim sinifimiz qayıb olar. Onlar deyir ki, bizim sinifimiz qayıb olar, siz də deyirsiniz ki, yox, bizim sinifimiz qayıb olar. Bu qayıb olmasa da siz hamı çalışmazsınız. Buyurun. Hansı şükürlər, hansı sinifdə axtarırlar? Yedinizə rəqabət çıxarırsanız, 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 Sizin dersin yokumayla şifatlar verildi. O alabı mütalyalar edildi. İnsilatı ile alabı verildi. Bence mesela tam ki biz kalacak kısmak için insanda aslan altın gelip onun kitabını alıp okudu. Aklarda tabi okudu. Her hafta her hafta hakkında. Ben kimse sen onun hakkında bir kitap aldı. Hatta geldi biz bizden de müzakereler vardı o kitap hakkında. Düz düşüyorlar. Yani elimiz var. Yani biz hamımız ondan yararlandı. Bize geniş malumat verdi. Her hafta o zaman hakkında, o işte o zaman hakkında. Biz her hafta mevzusunu daha yaşlı, daha derinle mermisermiş olduk. Biz her hafta bir dersi izahilerken Yoksa ki aslanın hakkında söz birisi de, ona da daha geniş malumat verir. Bizler her birimiz malumat olmuş olduk. Biraz tuttu, devam ettik. Ben o var, ben araba kitabına da okuyorum. Ben mesela 12, her an 12 kocamın hakkında bir kitap okuyor. Hani biz neler olur? Geldi yine danışın ki, elbim ki biz de okumuş olduk. Ben o danışın hani, elbim ki, hani bütün kitabı az sonra yani. Yani siz de ilerlerse, biz düşünürler. Ben inanırım ki, siz de okumuyorsunuz. Bir de el uşaklar görsen okuduğunu danışabilir. Yani olur, siz her birimiz yetmiş kitap almışta bağlısınız. Okumunuzu sizin de gözden kişileriniz olur. Özünün kazanması üzere, hediye almamızı çalışmalar. İstediğiniz mektebin altı sınıfını, altı yüzeyler aldığınız için başlığınızı yerine alıyoruz. Aslında deyim ki, ben hediye için çalışmıyorum. Ben çalışıyorum ki bizim mektebin altı, diğer mektebler arasında özünlerde olsun. Yani daha üstünlerde olsun. Ben indir, bir diğer tanışım oldu. Aslan 47 balına. Aslan, içinde yeni sayılar içinlerdi. 37 balına. Biz de onu da izah edelim ki bizim ABK Pride'da 31 cümle var. Aslında 47 bal kullandı. Bu neden kullandı? Hem sumatiklerde aldılar 100 bal 5'ine. Hem şahat bir birisi de mesleğimizde mantolik oldu. Aslında ben özüm de gördüm. Gördüm ki aslında o kadar masriyatla mantolik hazırlaştı. Gördüm ki cedir yaptığını, bütün kaygıları okuyor, bütün çalışmaları dizilere yerine getirdi ki yani çok birçok çalışmaları dizilere yerine getirdi ki mantolikte yüksek nefse gösterdi. Biz diğerlerde çalışıyoruz. Ancak en yaşı, mühendim için en değerli uşağı, bizim tanış uşağı, mühendim için en değerli uşağı, vaziyem de demezsin, cek kitabı okur. Ben onu da sizi görürsem, dedi, dedi, uşak özür geçsin. Ben dedim, desin ki ben tavşırıyorum, ben özür dilerim, sesle kitabı okusun, kapatın olsun. Yani vaziyem demeden, en değerli uşağı, yedek olur, en yakın. Siz her dediniz, çalışın ki belli olun. Yani vaziyem demeden, siz tavşırmalı izleyin. Vaziyem olmaması sizi görsen eğer, çok sevdiler, her yakın, tesefür edin. Tesefür edin, bakın, tutar ki, kullanan anası bakarlar sevdiler, kimsatın anası bakarlar sevdiler, günlerin anası bakarlar. Aklı da baş ver, bize gerçek bütün dünya güler. Biz de, yine canım. 37 balına ikinci yere sanlar, adlar 37 bal. Hasan, Günü, sonra Amir, Ümeyya, Polat, Özlem. Özlem de ikinci yerlerde verdim.
37 balı toplamana ikinci yerdə yerləşdirir. Üçüncü yerdə sayılar var. Üçüncü yerdə sayıları 33 balla toplayın. Yəni çox təsir olsun ki, aşağı nəticə göstərənlər var. İndi mən səviyyələrimi təqdim edirəm. Birinci yerin sahibi, əlbəttə ki, çox böyük fərqlə, yəni siz özünüzdə təsdiq edirsiniz ki, Aslan buna layiq 33 alır. Aslan, çünki Aslan həqiqətən saylə əzmlə çalışırdı. Mən onun əziyyətini mütləq dəyərləndirməliyəm. Yəni biz hər gün onun əziyyətini dəyərləndirməliyəm. Çalışan insanları hər zaman dəyərləndirdim, mən onu dəyərləndirməliyəm ki, sizdə də nümunə Aslan, yəni böyük əzmlə çalışır. Biz sizdə də deyirəm, sizdə sizdə çox çalışırdı, sizdə çox yüksək nəticələr əldə edirsiniz. 37 balla nədir? Mən 37 balla, 31 balla çoxdur. Yəni sizdə yüksək nəticələr toplamısınız. Sizdə 33 balla çoxdur. Aşağı balla nədir? Yəni 31-dən aşağı. Yəni o deməli onun üzünə itmişlər, başa düşdünüz. İndi gəlin, yer tutanlar, hadi bir dilə çağıraram. Cəmi səhərlərini alalım. Cəm Aslan. Aslan'a yani çok büyük halde önde olduğuna göre özür dilerim dedi bak. Önde olduğuna göre ona çalışmak için hem kendini hediye olsun, hem ona layık hediye olsun. Çünkü ben yani böyle azından çalışırdı. Ona elinden o döfer hediye edersen. Sen bu döferde istifade ederek neyle dersen? Kapçalar, hesaplama kurabilirsen, annesi bir dikkat edersen. Yani öz dersle bağlı, bu da bir ders olarak dersen. Her bir kendine nasıl olur? Alkışlayın inşallah. Bazı hediyeler görende her kadın çok, ben çok mayıs olurum. Diyelim niye uşakla çalışır? Niye ola evde ben iş görürler ki böyle ha? Bu iş defterlerdi, iş gibi, bir cehennem bana gösterebilirler. İnanırım ki diğer uşaklar da sağlık gösterir, hemen hediyelere sahip olurlar. Gel dedi ikinci yeri sağlık dedi ki 37 balla. Bir ayağa gel. Bir ayağa bak. Sizin almışım. İkinci yeri sahiplerine, uşaklar ikinci yeri sahiplerine. Ben hediyem fosforlu kalem. Fosforlu kalemle bilirsiniz ki biz geyikler aparmakla okumu getirmişizdir. Biz bazen okumuzu geyikler aparmakla getirir, bazen okumuzu nişanlamakla. Bazen düzü derslerimizi biz yazabilmeyiz. Ama defterlerimizde biz bu geyikleri aparabiliriz. Veya özümüze nasıl çıkan varsa, özümüze, şahsi özümüze nasıl çıkan. Biz orada özümüz için əsas faktlar. Tabii ki, yalnız programı benim için. Alışın inşallah. Bazı kaydeler görəndə hər qadın çox, mən çox mayıs olurum. Deyirəm, niyə uşaqla çalışır? Niyə ola evdə mən iş görürlər ki, belə ha? Bu iş dəftərlərdir, iş gibi, bir gətirib mənə göstərə bilmirəm. İnanıram ki, digər uşaqlar da sağlıq göstərir, həmin hədiyələrə sahib olarlar. Gəl dedi ikinci yeri sağlıq, dedi ki, 37 balla. Bir daha ayağa gəl. Bir daha ayağa bak. Sizin almışam, ikinci yeri sahiplerine, uşaqlar ikinci yerin sahiplerine, mənim hədiyəm fosforlu qələm. Fosforlu qələmlə bilirsiniz ki biz qeydlər aparmaqla okumu keçirmişdir. Biz bəzən okumuzu qeydlər aparmaqla keçirir, bəzən okumuzu nişanlamaqla. Bazen düzü dərslərimizi biz yaza bilməyiz. Amma dəftərlərimizdə biz bu qeydləri apara bilərik. Və özümüzə nasıl çıxan varsa, özümüzə, şəxsi özümüzün bizə çıxan. Biz orada özümüz üçün əsas faktları, informasiyanı, əsas məlumatları özümüz üçün qeydlər aparırıq. Düzdür, biz bu haqda keçmişik, biz uşaqlar. İndi buna görə siz fosforlu qələmlər aldın ki, siz əlavə kitablar, özünüz şəxsi kitablar çox olsun və orada fosforlu qələmlər özünüz üçün işarələr qoyasınız, işarələyərək oxuyasınız, qeydlər apararaq oxuyasınız. Həmçinin dəftərinizdə də bilirsiniz ki, bu qələmlərdən istifadə edə bilərsiniz. Dil qaydalarını keçərkən, məsələn, müqəddəmanlıq xəbəri işarələmək üçün bu qələmlərdən istifadə edə bilərsiniz. İkinci yerin sahiblərindən fosforlu qələmlər almışam. Birinci, iki və üçüncü yerin sahiblərindən. İndi bir qayaq, sən de, bir qayaq da çox çalışqandır. Üzmüş alır bütün dərslərin sağlıq gözləri, çox çalışır, onun çalışmanın nəticəsidir ki, 37 bal toplayır. 37 bal toplayanlar sonra Poladdır, Polad, Günev, Həsən, Amin, Özlem. Bəli, bu uşaqlar da. Gəl indi üçüncü yeri sayılarını elan edim. Üçüncü yer. Hamidadə Nihan. Bəli, Hamidadə. Gümün. Bundan bəri bütün tədiş edilən daha pahalı inanıram ki, yanvar ayında daha da öz sıralarda olacaq. Digər uşaqlar da uşaqlar, mən hədiyəsiz qoymadım. Siz hər biriniz, mənim üçün çox dəyərlisiniz. Hər birinizi çox istəyirəm, özümü bilirsiniz. Mən istəyirəm ki, siz öz sıralarda olasınız. Onun üçün də çalışmalısınız. Düzdür uşaqlar. Sizi də hədiyəsiz qoymaq istəmirəm. Ancaq çalışın, gələn dəfə qalib sıralarda yer alsın. Təbrik edirəm. Uşaqlar alışlayın. Gəl uşaqlar, gözümüzü də sizi alışlayaq. Kim alır? Hangi zəmin içər? Uğurlarınız bol olsun, daima öz uğurlarınızla. Məktəbdə, hani, evdə də qalidənizi sevdirəcəksiniz. Mən buna inanıram, sizin hər birinizi çox istəyirəm.